İrəvan Zəngəzura gedən əsas H46 M2 magistral yolunun təmirinə 2020-ci ilin əvvəlində dövlət büdcəsindən ayrılan pulları alternativ yolların yenidən qurulmasına yönəldir. Bu artıq konkret olaraq əsas strateji yolda daxil olmaqla bütün Zəngəzurun Azərbaycanın nəzarətinə keçəcəyi deməkdir. Bu fikirləri erməni ekspert iqtisadçı Milena Qasparyan bildirib. Onun sözlərinə görə Zəngəzura gedən əsas yolun təmirinə bir il bundan öncə 1 milyard dram pul ayrılmışdı. Hazırda bu vəsait alternativ yolların bərpasına yönəldirdi. Yəni bizim dövlət H46 yolundan əlini üzdü deyə Qasparyan qeyd edib.